Salam hörmətli YouTube izləyicilərimiz. Rusiya sərhədçiləri Azərbaycan-Ermənistan sərhədində xidmətə başlayıblar. Xəbər veririk ki, bu barədə Ermənistanın saytı məlumat yayıb. Saytın yazdığı məlumata görə, Rus sərhədçilərinin sayı çoxdur və onlar Sünik bölgəsində erməni sərhədçilərlə birlikdə Azərbaycan-Ermənistan sərhədini qoruyacaqlar. Qeyd edək ki, dünən Sünik qubernatoru Zəngəzurun Azərbaycan ordusundan müdafiəsi üçün könüllü hərbi dəstələr yaradılması üçün çağırış etmişdi.